Prezident İlham Əliyevin tapşırığına əsasən bir qrup yerli media orqanı və qeyri-hökumət təşkilatlarının rəhbərləri, blogerlər və ictimai fəallar işğaldan azad olunan Ağdam şəhərinə səfər ediblər. Onlar Ağdamın Baş Qərvənd kəndinin ərazisində yerləşən dəmir yolu xəttinin ətrafının minalardan təmizlənməsi əməliyyatları ilə tanış olublar. Mina təmizləmə əməliyyatlarından sonra toplanmış minaların partladılması əməliyyatı həyata keçirilir. Media orqanı və qeyri-hökumət təşkilatlarının rəhbərlərini, blogerlər və ictimai fəalları səfərdə Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev müşayiət edib.